Xarici vətəndaşlarının şass komitənin yaradılmasını göstərəcəyəm. Şass komitəyə daxil oluruq. E, buradakı qeydiyyat hissəsindən daxil olmaq lazımdır. Xarici vətəndaşlar Azərbaycan da müvəqqət yaşamaq üçün miqrasiya xidmətindən e, sənəd alırlar. Həmin sənəd müvəqqət yaşamaq üçün icazə vəsqafəsidir. Biz bu vəsqə ilə şass komitəmizi yaradacağıq. Bunun üçün ilk öncə e, seri nömrəsinə e, burada müvəqqət yaşayış icazəsi Yəni bu hissəni bası yazırıq. Sənədin nömrəsi isə e, burada qeyd etmişəm. MI olan 051 8346. Səhifin nömrəsini gedirik. Fin kod isə ə e, bəzi icazə vərəqələrində e, burada fikir versəz 3 e, dən əvvəl e, simvolik işarə var. Bu simvolik işarədən bir dənə olsa, e, sondakı 6 e, ə 6 göstərmiş, 6 sayda olan e, simvolları finkod kimi qəbul edirik. E, və daha sonra şaxs komment yarad düyməsini sıxmaqla şaxs komment yarada bilərik. Həmin e, qeydən keçəcəyim şəxsi əvvəldən qeydən keçirmişəm, ona görə onun şaxs komment yarad düyməsini sıxdıqda şəxsi kommentin mövcud olduğunu göstərəcək. və siz şəxsi kabineti yarat düyməsini sıxmaqla yerdə qalan digər proqressoru həyata keçirə bilərsiniz. Əvvəlki videolarda onu göstərməyim zərurət lazım. Yəni yerdə qalan hissə Azərbaycan və, Respublikası vətəndaşları üçün olduğu kimi həyata keçirilir. Digər bir tərəfdən bəzi vəsiqələrdə isə, yəni bəzi icazə fərəqələrində isə burada iki simvolik işarə olur. Onu mən göstərərəm. Sən nümunə kimi birini qeyd etmişəm. Ə, məsələn, burada ola bilər ki, burada 2 simvolik işarədən 2 dənə olsun və sonda 2 rəqəm var. Onda burdakı 5 rəqəmi 5 simvolu biz ə, şəxsi kabinetimin fin kodu olaraq qəbul edirik. Və dediyim kimi, yerdə qalan parasadır, normal şəkildə həyatda keçirilə bilər. Və biz ə, bu şəkli göstərə bilərik, yəni onun serial nömrəsi və ə, fin kodu.